Ne maraq var o zapravka bağlanıb? Bu hasarın 6 yaşı olacaq. Bakı-Qazax yolunun 132. kilometrində Muğanlı kəndi ərazisindədir. Yanacaq doldurma məntəqəsi həmin hasarın arxasında qalıb. Bu yüzden məntəqənin də fəaliyyəti məcburiyyət qarşısında dayandırılıb. Beləcə 25-ə yaxın kəndin sakinləri yanacaq almaq üçün hər gün Şamaxıya üst tutmağa vadar olublar. 25 tənə sabitlikdə böyük kəndlər var. 3000 var, 5000 var, 10000 var cansın. 15 min əhalisi olan kətlər var, dartın Orxanlı Şamaxı. Olmaz axı beləsin. Yanacaq doldurma məntəqəsinin sahibi durumu dəyişmək üçün səlahiyyətli qurumlara üst tutub. Nə nazirlərə, nə də ölkə rəhbərliyinə müraciətləri nəticə verib. Şamaxı rayon icra hakimiyyəti tərəfindən bizə olan təzyiqlər Nazim İsmayılovun gəlişi ilə başladı. Bütün bu vaxtlar ərzində buna havadar olan, köməkli yerən Ağa Mustafa Vahidov olub. Ağa Mustafa Vahidov icra başçısı Nazimin birinci müavini olub. Bütün təzyiqləri hamısını onun əli ilə həyata keçirdi. Onunla bağlı bütün rent yazıları, bizdən istənilən pullar, lisensiya ilə bağlı. İqtisadi İnkişaf Nazirliyinin bütün səlahiyyətlərini üstünə seçib. Bu 300 aparatların hərəsi üçün Nazim İsmayılov bizdən Ağa Mustafanın vasitəsilə hər biri üçün 6000 manat pul istəyib. Birliyi də 18000 manat eləyib. Sahibkar icra hakimiyyəti başçısının müavini ilə danışıqlarının audio yazısını da Azadlıq Radiosuna təqdim edib. Səs yazısına həmin müavinin Ağa Mustafa Vahidovun münasibəti bir mənalı oldu. Nəsə istəmişəm, rüşvət almışam, ondan ötürü prokuratura var, bir də korrupsiya var. Versinlər və orada söhbəti davam elətdirək. Vəssalam. Bu vaxtı gələn günlər mənə dedi ki, sən sözünə deyirsən 6000 versin. Yaxşı, döküm qarşısındadır. Dedim ki, 6000 istəyir ki, ver, 6000-i lisensiya verir. Başlığın haqqı yoxdur, başlığın aspetoloji lisensiya verir. Bənzər vəziyyətlər nədən qaynaqlanır? Sahibkarların hüquqlarının pozulması nəyə səbəb olur suallarını iqtisadçı ekspert Natiq Cəfərli cavablayır. Azərbaycanda məmur iqtisadiyyatı hökm sürdüyündən, məmur iqtisadiyyatının diktə elədiyi qanunlar da ondan ibarətdir ki, insarçılıq və korrupsiya olmalıdır. Və onlarla belə faktlar vardır ki, mülkiyyətçilərin, sahibkarların həm mülkiyyəti əlindən alır, həm də biznes üçün ciddi maniyələr yaradılır və onların demək olar ki, müflisləşməsi prosesi baş verir. Yanacaq doldurma məntəqəsində 1992-ci ildən çalışan 26 nəfər məcburi köçkün və digər məntəqə əməkdaşları işsiz qalıblar. Həmin məntəqə onların gözündə həyat qaynağı olub. 7 ailə ekspozat. Hər ailə 4-5 nəfərdən ibarətdir. Bu gəlir 26-30 nəfərə az qalır ki, çatsın. Bu ailələrin çörəyin kəsləri, onlar o vaxtda. Ötən müddətdə rayon rəhbərliyi 3 dəfə dəyişib. Hasar Nazim Məmmədov icra başçısı olarkən tikilib. Yerinə Asif Məmmədov Şamaxıya başçı təyin edilib. Onun dövründə durum lap gərilib və mümkün etirazları səngitmək üçün Asif Məmmədov tutduğu vəzifədən azad olunub. Şamaxda yeni icra başçısı Asif Ağayevin dönəmi başlanıb. Bu dəyişikliklərin fonunda dəyişməyən hasara münasibət olub. Şamaxıların Heydər Əliyev prospektinin abadlaşmasında tonlarla sement vermişik. 2 prisep sementi özümüzə boşaltdırıblar da. 2400 kvadrat tikinti daşı vermişik. Heydər Əliyev prospektində döşənməkdən ötürü Ağa Mustafa Vahidovun şəxsi göstərişi ilə, başçının dediyi göstərişi ilə. Ölkə prezidenti son müşavirələrində bölgələrdə hakimiyyət nümayəndələrinin sahibkarların işinə müdaxiləsinə təzyiqə əl atan məmurların cəzalandırma zərurətinə toxunub. İcra başçısı yerlərdə dövlət siyasətini aparan şəxsdir. Və o dövlət siyasətinin kənarında heç bir iş görə bilməz. Ona görə bir də deyirəm, bütün icra başçıları bilsinlər, sahibkarları incidən cəzalandırılacaqdır. Müşavirələr keçirilir, icra başçıları əvəzlənir. Eldar Kərimov müraciətlərinin sayı və ümidi durmadan artır. Bu Respublikamızın prezidentinin axırında son vaxtlarda keçirdiyi müşavirədə sahibkarlarla bağlı olan verdiyi bütün qərarların hamısı yenə bizdən yan keçdi. Bütün benzinavozlarımızın içəri salınması, polisdə olması filan. Atamın əsəbləri ondan pozuldu, başında şişəmələ gəldi, onun ilə də atamın axına çıxdı bu insanlar. Nə müraciət və şikayətlərin məzmunu dəyişib, nə də hasar. Amma dəyişiklik nə vaxt başlayacaq sualının cavabı intizarla gözlənilir.